Ağdam'dan sonra Füzuli ve Zəngilan rayonlarında Ermənistan Silahlı Qüvvələri tərəfindən bastırılan 92 min mina xəritəsinin Azərbaycana verilməsi Prezident İlham Əliyevin diplomatik məharəti, Azərbaycan diplomatiyasının növbəti uğurudur. Bunu Real TV-yə açıqlamasında hərbi ekspert Şair Ramaldonov dedi. O bildirdi ki, bu xəritələrin əldə olunması böyük nəticədir və işğaldan azad olunmuş ərazilərdə insan itkisini minimuma salacaq. Ona görə ki, bu hər bir mina demək olar ki, birinci növbədə təhlükəsizlik məsələdir və insan həyatı ilə bağlıdır. O bir tərəfdən də əlbəttə infrastrukturun bərpa edilməsi üçün çox vacib amildir ki, artıq o sahələri biləndən sonra o sahələri konkret olaraq həmən o sahələri minalardan təmizləməyə bütün imkanlarımızı o istiqamətdə yönəldib, qısaca bir zamanda o minaları təmizləmək olar. Biri var ki, bütün əraziləri axtarasan və orada mina var, yoxdur, bilmirsən. Biri də var ki, konkret olaraq koordinat üzrə harda, hansı ərazidə mina sahələri var, o əraziləri də təmizləyəsən. O biri tərəfdən mən deyərdim ki, bilirik ki, biz Füzulidən Zəngilana həm dəmir yol çəkilir, həm yol çəkilir, həm də ki, Meqri dəhlillə bağlı proseslər və işlər gedir və düşünürəm ki, bu proses nə qədər sürətli getsə, o qədər də biz hədəfə çata biləcəyik. Qeyd edək ki, mina xəritələrinin verilməsi işğaldan azad olunan ərazilərdə yeni qurulan infrastrukturun sürətlə inkişafına təkan verəcək. Bundan öncə də Ağdama bastırılan mina xəritələri diplomatik sahədə aparılan uğurlu siyasətin nəticəsi kimi Azərbaycana təqdim olunmuşdu.